Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bəzi sosial şəbəkə hesablarında güya Azərbaycan ordusunun mövqeylərinin atəşə tutulması barədə əsassız məlumatlar paylaşılır. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bu məlumatları qəti surətdə təksib edirik. Vətəndaşlarımızı bu cür yalan məlumatlara aldanmamağa və rəsmi təsdiqini tapmayan məlumatları paylaşmamağa çağırırıq. Nazirlikdən əlavə edilib.